Deməli, bir hörmətli izləyicimiz yazır, yəni bir xanım yazır, orqazm olmamaq səbəbi nədir? İlk öncə genetik faktora baxmaq lazımdır. Unutmaq lazım deyil ki, xanımların bir hardasa ümumi götürəndə bir 44%-i orqazmı ehtirası olsa belə demək olar ki, çox zəif hiss eləyir və bəzilərdə heç hiss eləmir, yəni cinsi aktivliyi olsa belə. Bir 6% isə, 6%-dan söhbət gedir. Onlar ümumiyyətlə orqazmın nə olduğunu heç qızlıq dönəmində də, yəni heç bir şəkildə təcrübə eləməyiblər və bilməyiblər və hiss eləmirlər. Yəni bu saydıqlarım, yəni düzələn məsələ deyil. Yəni bu onların genetikasıdır. Burada heç bir şey etmək olmaz. Amma biri də var ki, orqazm problemi əvvəllər olub da sonradan yaranır. Bunun artıq çoxlu səbəbləri var. Yəni, bu əlavə bir problem deyil, hansısa yan təsirlərin səbəbləridir, hansısa xəstəliklərin səbəbləridir. Birincisi, orqanik xəstəliklərə baxmaq lazımdır. Məsələn, xanımda ürək qan damar xəstəliyi varsa, yüksək təzyiq varsa, beyin damarlarının aterosklerozu varsa, cinsi infeksiyalar varsa, ondan sonra cinsi orqanda olan, necə deyirlər, mioma, hemangioma, endometriya, xərçəng, yəni istənilən növ necə deyirlər, şişlər, şiş xəstəlikləri varsa, yumurtalıqda deyək ki, polikistoz varsa və əsasən şəkər xəstəliyi varsa, bu durumlar nədir? Orqazm problemlərini yarada bilər. Və təbii ki, unutmaq lazım deyək ki, hormonal problemlərin özü də əlavə bir problemdir. Bir də ki, beyində, məsələn, hipofizdə əgər şiş varsa, əgər adenoma varsa, hansı ki, o prolaktin hormonuna birbaşa təsir edir, oradan ola bilər. Davranış pozuntularını nəzərə ala bilərik, məsəl üçün, masturbatsiyadan asıllıq, düzgün masturbatsiya eləməmə və yaxud da vibratorla masturbatsiya eləmək, hansı ki, real cinsi əlaqədə bu şey yoxdur. Ondan sonra duşa girəndə su şırnağı ilə masturbatsiya eləmək, hansı ki, bu da real cinsi əlaqəni xatırlatmır. Üstəlik stres halında masturbasiya eləmək, porno filmə baxaraq masturbasiya eləmək, bir sözlə özünü bu durumdan asılı vəziyyətə salmaq və zehnində cinsi əlaqə ilə əlaqəli fantaziyaların olmaması və yaxud da necə deyirlər, çox qeyri-realistik bir fantaziyaların olması, yəni elə şeylər xəyal eləyir ki, da onun adını çəkmək istəmirəm, o necə deyirlər, real cinsi əlaqədə bu yoxdur. Bu da davranış bozuntularından bağlı problemlərdir. Amma biri də var ki, təmiz psixoloji problemlərdən bağlantılı olsun. Həyəcan pozuntusu ola bilər, stres, yəni iti stres ola bilər, depressiya ola bilər və yaxud da uşaq doğandan sonra uşağa qarşı həddindən artıq həssaslaşa bilər ki, birdən mən onun məsuliyyətini yerinə yetirə bilmərəm, daimi fikri oralarda qala bilər. Yəni, bu da bir problem yarada bilər. Bir çox müalicə ilə bağlı dərmanlar qəbul edirsə, xüsusilə psixoloji problemlərlə bağlı dərmanlar qəbul edirsə, antidepressant, antipsixotik, ondan sonra tranquilizatorlar, bundan da orqazm problemi yarana bilər. Və digər məsələləri isə elə xanımlar var ki, ümumiyyətlə aşıq olmadığı adamla bir münasibət yaşayanda, onda orqazm demək olar ki, olmur. Olur belə xanımlar. Elə xanımlar da var ki, belə deyək də, onlarda partnyor artıq, yəni qarşı tərəf kişi öz gərəkliklərini yaxşı icra edə bilmir. Kişi ya ön sevişməni düzgün aparmır, kişi ya öz egoistik cinsi arzularını ortaya sürür, kişi ya qadının sərhədlərinə tanımır, hörmət eləmir, yəni onu əşya kimi istifadə edir. Bir sözlə, qadına cinsi münasibətdə yanaşması doğru deyil. Üstəlik, yəni, yataqdan başqa yerdə qadını öpmür, qucaqlamır, ondan söhbət eləmir, onun elə bil ki, duyğularını anlamağa çalışmır. Yəni, görürsünüzmü, burada yəni, multifaktorlar rol oynayır. Görün, nə qədər faktorlar var ki, qadın nədir? Bu durumda orqazm ola bilmir. Yəni, bütün bunlar hamısı ələ alınmalıdır, işlənilməlidir. Dediyim kimi, yəni, bütün digər məsələlər düzəlir, yalnız bir məsələ düzəlmir ki, bu genetikdir, yəni anadan gəlmədir, yəni insan özünü bildim biləyi beləli belə hiss eləyir. Və bir də önəmli məsələlərdən biri odur ki, bu cür durumlar insanda uzun müddət davam elədikcə frigidizm də yarana bilər, yəni cinsi soyuqluq yarana bilər ki, o da əlavə bir nədir? Problemdir. Hə, bir də əlavə qeyd eləmək istəyirəm ki,
cinsi əlaqə ilə bağlı o xanımda yanlış bir inanc ola bilər. Keçmişdə necə deyirlər, onun beyninə yeridilib ki, bu necə deyirlər, yaxşı bir şey deyil. Yəni xanımın heç özündən asılı deyil. Hər şey yaxşıdır, amma necə deyirlər, yataq səhnəsi gələndə artıq o şuur altının zehninin o mexanizmi ortaya çıxır və onu nə edir? Tormozlayır. Ki bu yanlış inanclarla nədir? İşləmək lazımdır. Yəni səbəblər çoxdur həddindən artıq. Ümid edirəm ki, bu video faydalı ola bildi. Diqqətinizə görə minnətdaram. Sağ olun.